Nə ilə bağlıdır? Sən heç olmuş? Sualımıza qədər gəl. Milli Şuranın mitinginə icazə verilmədi. Buna münasibət Allah edir. Səndən razı olsun. Milli Şuranın mitinginə niyə ikisən dəfə kimi mitinginə icazə vermişdilər? Artıq ikincisi icazə verilmir. Ölkədə o qədər böyük, qlobal, beynəlxalq təşkilatlar, tədbirlər keçirirlər ki, bu günləri hesab edirəm ki, o mitinglərdə, o istənilən icazələrdə dövlətin tədbirləri ilə üst-üstə düşürsə, təbii ki, ilk növbədə dövlətin beynəlxalq tədbirlərini həyata keçirmək lazımdır. Nəinki başqa tədbirlərin, mitinglərin. İkinci bir sual, istəyirdik ki, buna açıqlama verəsiniz. Sizin əmlaklarınız haqqında mətbuatda ara-sıra məlumatlar gedir. Bununla bağlı nə deyə bilərsiniz? Bax, görürsən, sən mən burada Xocalı ilə bağlı tədbirdə yaxalı, mənə şəxsi suallar verirsən. Yox, siz mən... millət vəkilisiniz, təbii ki, cavab vermək istəyərdiniz özünüzdə. Yox, mən cavab vermək istəyərdim, ancaq bununla bağlı mənim şəxsi həyatımla bağlı olan məsələləri hesab edirəm ki, belə ictimaiyyət üçün. Mən belə deyilə, sizinlə bağlı yanlış məlumatlar gedə bilər məlum, amma siz buna açıqlama versəniz, ictimaiyyətə də... Və mən istəmirəm açıqlama verim, çox adam istəyir mənlə bundan bağlı açıqlama alsın. Mənlə bağlı, əgər nəsə bir şikayət varsa, bu dövlətimizin qurumları var, prokurorluğu var, məhkəməsi vardır, dövlətimizin xüsusi xidmət orqanları vardır. Bu üçünlər müraciət eləsinlər, dövlətimizin də adiyyatı qurumları bununla bağlı istədiyi qərarı qəbul edib. Mənimlə bağlı bir günahım varsa, təbii ki, mən də bir millət vəkili kimi cəzasını çəkməyə hazırım.